İmişlidə yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə bu gün axşam saatlarında İmişli şəhəri Heydər Əliyev prospektində qeydə alınıb. Vaz 2106 markalı avtomobil digər mini maşını ilə toqquşub. Qəza nəticəsində İmişli şəhəri Mehdi Hüseyn küçəsində yaşayan 1993-cü il təvəllüdlü Sultanlı Namiq Adiloğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb xəstəxanaya çatdırılan Sultanlı ilk tibbi yardım aldıqdan sonra ambulator müalicəyə buraxılıb. Faktla bağlı araşdırma aparılır.